Aşıq Mübariz Zamaloğlu xəstəxanaya yerləşdirilib. Big Az xəbər verir ki, sənətçi artıq bir neçə gündür həkim nəzarətindədir. Onu xəstəxanada sənət adamları ziyarət ediblər. Mübariz bildirib ki, əsəbdən, stresdən halı pisləşib. İynələr vurulur. Bir neçə gündür müalicə olunuram. Artıq yaxşıyam, deyə o söyləyib. Əməkdar artist Babək Niftəliyev, müğənnilər Manaf Ağayev, Talib Tali aşığı xəstəxanada ziyarət ediblər. Allah şəfa versin.